Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Kommunal və kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Yolu asfaltdır. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Birinci mərtəbədə dəhliz, hamam və sanitar qovşaq, mətbəx, böyük zal. İkinci mərtəbədə 3 yataq otağı, hamam və sanitar qovşaq və balkon yerləşir. Daxil olaq evə. Bura evin dəhlizi. Solda ikinci mərtəbəyə qalxmaq üçün pilləkan. Girişdə hamam və sanitar qovşaq. İsti polu var. Solda mətbəx. Pol laminatdır. Və qonaq otağı. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən sağda hamam və sanitar qovşaq. Bir yataq otağı. İkinci otaq. Və solda üçüncü otaq. Bu otaqdan da balkona çıxış var. Mən elanı yenidən təkrar edeyim. Sabunçu rayon Zabrat qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə 4 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Cütdaş inşa olunub, kommunal və kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.